Bugün Xəzər Media Mərkəzinin hazırladığı və tamaşaçılar tərəfindən böyük marağa səbəb olan Qartal Zirvədə sənədli filmi geniş ictimaiyyətə təqdim olunub. Vətən müharibəsində Dövlət Təhlükəsizliyi Xidmətinin həyata keçirdiyi məxfi əməliyyatların təfərrüatları ilə tamaşaçılar ilk dəfə bu sənədli ekran əsərində tanış olmuşdular. Sənədli filmin təqdimat mərasimində Prezidentin köməkçisi Hikmət Hacıyev, Dövlət Təhlükəsizliyi Xidmətinin rəisi General Polkovnik Əli Nağıyev də iştirak ediblər. Onlar vətən müharibəsində məxfi əməliyyatlarla tarix yazdılar. Xəzər Media Mərkəzinin hazırladığı Qartal Zirvədə sənədli filmi ilə isə əbədi olaraq Azərbaycan xalqının qəhrəmanlıq yaddaşını qaldılar. Xəzər Media Mərkəzinin Dövlət Təhlükəsizlik Xidmətinin zəfərdəki payına həsr etdiyi və tamaşaçı auditoriyasının marağına səbəb olan Qartal Zirvədə sənədli filmi geniş ictimaiyyətə təqdim olundu. Dövlət Təhlükəsizlik Xidmətinin Mədəniyyət Mərkəzində keçirilən təqdimat mərasimində Prezidentin köməkçisi, Prezident Administrasiyasının Xarici Siyasət Məsələləri Şöbəsinin müdiri Hikmət Hacıyev, Dövlət Təhlükəsizlik Xidmətinin rəisi General Polkovnik Əli Nağıyev, media ilə bağlı qurumların, ölkədə fəaliyyət göstərən televiziya kanallarının rəhbərləri, eləcə də Dövlət Təhlükəsizlik Xidmətinin Ali Zabit Heyəti əməkdaşları iştirak ediblər. Filmlə bağlı çıxış edən Xəzər Media Mərkəzinin baş direktoru Murad Dadaşov tədbirin Müzəffər Ali Başkomandanın ad gününə təsadüf etdiyini bildirdi və Qartal Zirvədə sənədli filminin çəkilməsindəki əsas məqsədləri açıqladı. Filmin içində siz maraqlı hissələri görəcəksiniz. Hamımız başa düşürük ki, qələbə 44 gün ərzində qazanılmıyor. Qələbə bütün bu illər ərzində qazanılmıyor. Hörmətli cənab prezidentimiz müəyyən bir tənqidlərə, müəyyən bir sözlərə, harici təsirlərə susurdu. Susurdu, amma bu müddət ərzində bizim qüdrətli ordumuzu yaradırdı. Və bu qüdrətli ordu bugün öz təntənəsini qeyd edir. Daha sonra nitq söyləyən Dövlət Təhlükəsizliyi Xidmətinin rəisi Əli Nağıyev, vətən müharibəsində zəfərin qazanılmasında Dövlət Təhlükəsizliyi Xidmətinin fəaliyyətlərindən danışdı. Xidmət rəisi Qartal Zirvədə sənədli filminin çəkilişlərinə görə Xəzər Media Mərkəzinə təşəkkür etdi. Böyük iftiharla qeyd edirəm ki, bugün Dövlət Təhlükəsizliyi Xidmətinin sıralarında 6 vətən müharibəsi qəhrəmanı xidmət edir. Dövlət Təhlükəsizliyi Xidmətinin fəaliyyətinin əsas məqamları bu film vasitəsilə cəmiyyətə ərtərəfli çatdırılmış və ictimaiyyət əməkdaşlarımızın müharibə dövründə göstərdikləri yüksək əzm və fədakarlıqlarla daha yaxından tanış olmuşdur. Çıxışlardan sonra Dövlət Təhlükəsizliyi Xidmətinin rəisi Əli Nağıyev, Qartal Zirvədə sənədli filminin ideya müəllifi, Xəzər Media Mərkəzinin baş direktoru Murad Dadaşovu, Dövlət Təhlükəsizliyi və Xarici Kəşfiyyat Orqanlarının 100 illiyi yubiley medalı ilə təltif etdi. Filmin müəllifi Rüstəm İbadov və rejissoru Aslan Qarayevə isə hədiyələr təqdim olundu. Sonda tamaşaçı auditoriyası tərəfindən böyük maraqla qarşılanan və içərisindəki faktlar, eləcə də fərqli görüntüləri ilə izləyicilərin diqqətini qazanan Qartal Zirvədə sənədli filmi nümayiş olundu.